Hər kəsi salamlayıram və bugün YouTube-da belə bir mövzunu danışmaq istəyirəm. Çünki çox rast gəlirik biz nədən? Keratokonus xəstələri. Hansı ki, illərcə xəbərləri yoxdur ki, onların buynuz qişalarında xəstəlik var. Keratokonus nədir? Bu bizim buynuz qişamızdır. Buynuz qişanın qabağa konus şəklində irəliləməsidir. Yəni bu bir xəstəlikdir. Və bu irəlilədikcə görmə düşür aşağı və geri dönməyən dəyişikliklər baş verir. Niyə görə belə olur? Bəzi ədəbiyyatlar deyir genetikdir, bəziləri deyir ki, çox ovxalamaqdandır, amma mənim təcrübəm bunu göstərir ki, bu genetik deyil, bu daha çox ovxalamaqdandır, allergik konjunktivitlərdəndir. Yəni keratokonusu olan yadıma gəlmir ki, kimdənsə soruşum ki, siz ovxalayırdınız, desin ki, yox. Kimdən deyirsiniz ki, siz uşaq vaxtı və ya əvvəllər gözünüzü oxalamısınız, deyirlər, hə doktor, məndə yazda konjunktivit olub, allergik reaksiyalar olub, mən əlim hər gün belə. Ona görə mən bir müraciət etmək istəyirəm. Əziz valideynlər, əziz izləyicilər, bizi izləyənlər, əgər gözünüzdə qaşınma varsa, həkimə gedin, ovxalamayın. Bunun müalicəsi var. Çünki siz bunu hər ovxaladıqca buynuz qişa nazilir. Buynuz qişa nazilir və xəstəlik yarana bilər. Qaldı digər məsələ. İlkin müayinəyə gələn bütün pasientlərimə tam müayinə edirəm. Və pasient içəri girdi, görməsi yaxşı olsa belə, mən görsəm ki, onun buynuz qişasında problem var, artıq valideyni xəbərdar edirəm ki, baxın ha, sizin evladınızın gözündə xəstəlik yarana bilər. Niyə? Çünki buynuz qişası dikdir və digər müayinələr edirik, nazikdir. Yəni bunlar hər dəfə riski artırırlar. Niyə görə mən daha çox uşaqlara deyirəm? Çünki keratokonus daha çox gənc yaşlarda, orta yaş 30-35 yaşına qədər inkişaf edir. 40 yaşında keratokonusdan artıq gəlibsə pasient, mən ona söyləyirəm ki, bax bu səndə həmişə olub. Yəni bir 5-6 ildir, 10 ildir var. Yəni bizim edəcəyimiz bir şey yoxdur. Amma cavanlarda, gənclərdə bu proqressivləşə bilər. Ona görə mütləq müraciət etmək istəyirəm ki, evladınızın buynuz qişasında, ümumiyyətlə gözünü qaşıyırsa, həkimə gedəcəksiniz. Ümumiyyətlə allergiyanı necə müalicə? Allergiyanın tam müalicəsi yoxdur. Allergiyanı biz edirik, belə deyək, sakitləşdiririk. Bayıra çıxanda gün eynəyi, papaq taxır ki, proqressivləşmə getməsin. Ona görə əziz dostlar, əziz izləyicilər, mütləq ətrafınızda, əgər siz də bunu eşitdinizsə, bilin, yadınızda saxlayın ki, geriyə dönməyən keratokonus xəstəliyi yarana bilər. Mütləq həkimə müraciət olunsun ki, uşağın əli gözünə dəyməsin. Bunun müalicəsi var və bu mümkündür. Həmişə yaxşı görün, sağlam olun və şikayət olanda özünüz yox, mütləq həkimə müraciət edin. Və bir də müraciət etmək istəyirəm. Çünki biraz da siz bizi motivə edin ki, bizim bu videoların ardı gəlsin. Əgər həqiqətən də video sizin üçün yararlıdırsa, mütləq kanala abunə olun. Mütləq mən də, bizim komandamızda biz sizin üçün videolar çəkəcəyik. Sağ olun.